kezerdeyik, biz her yerdeyik, gözleyin yolumuzu. Bir de gördünüz konak gelmişik, izleyin yolumuzu. Aytekin gelir salam söyleyir, var evdekilere salam. Hoştu halımız, sevnekamımız, günümüz etsin davam. Bugün sevimlimiz, emektar artist Metanet İskenderli'nin işığına yığışmışıq. Dünya malında gözü olmayan, mənim sərvətim, mənim mahnılarım, mənim nəğmələrimdir deyən sənətkar sürpriz məqamlarla qarşımızda olacaq. Mütləq əlimizi tez-tez yumalıyıq, spitləməliyik. Əlbəttə ki, gigiyenik qaydalara bu ərəfələrdə riayət etməyimiz mütləqdir. Dəyərli tamaşaçılar, evdəkilərə salam verilişi yenidən sizin evlərinizin qonağıdır. Bilirəm ki, hər bazar günü öz vaxtımızda Xəzər televiziyasını bizi evdəkilərə salam verilişini mütləq izləyirsiniz, səbirsizliklə də gözləyirsiniz. Baxmayaraq ki, yəni... Biz bəlli səbəbə görə çox qonaqlarla bir yerdə toplaşa bilmirik, hər kəsin evinə qonaq gedə bilmirik. Amma çalışıram ki, Xəzər televiziyası olaraq biz çalışırıq ki, sizin sevdiyiniz insanlarla sizi həm söhbət edək. Sevdiyiniz insanlar sizin evinizə qonaq gəlsin. Bugünləri doğrudan da çox sevilən, gözəl bir sənətkarımızın, Xanımlar xanım, Respublikamızın əməkdar artisti Mətanət İskəndərlinin evində doğmaları ilə bir yerdə qonaq. Koku Bakuya təşəkkür edirəm, çox sağ olsun bu geyimə görə. Saçıma, makyajıma görə isə Hökümə xanıma təşəkkür edirəm, bizim Xəzərimizin Hökuməsi. Doğmalarını başına yığıb çəkiliş komandasını qarşılayan Mətanət xanımın ailəsi həmişə xoş ovqatı, pozitiv enerjisi ilə diqqət çəkib. Bu əhval-ruhiyyəni isə hər dəfə əməkdar artistin şirin və bitmək bilməyən maraqlı söhbətləri tamamlayıb. Salam, Mətanət xanım. Da görüşmürük də, belə gəldi də, çox sağ olsun. Necəsiniz? Nə gözəl gözləyirsiniz belə bizi? Səhərdən hazırlaşıram, biləm ki, gəlirsiniz, bəzənmişəm, düzənmişəm. Özət tək bəzəlib düzənməyib, ha? Mətanət və Mətanət. Düzənmişik. Aytəkini gözləyirik. Yenə xoş gəlmişsən, Aytəkin. Xoş gəlmişsən, həkim. Həkim deyirəm mənə. Aytəkin. Maşallah. Bu artıq belə deyimdə balaca Tuncaydı. Halal olsun. Yenə həmişə sən gələsən. De. Həmişə sən gələsən. Həmişə sən gələsən. Aferin, halal olsun sənə. Zayxan, pişiyiniz də var, ha? Maşallah. Pişiyimiz də görsən, sizi salamlayır. Ana bax, ona bax. O bizim sarı oğlumuzdur. Sarı, bax, qonaqlar gəlib. Ay, sarışqa. Sar, hacı. Mətanət xanımın evində özləridir, doğmalarıdır, nəvəsidir, atasıdır, bacısıdır. Yəni, kənar insan yoxdur. Burada heç yemir. Bir dənə kənar adam insan ola bilməz. Atamdır. Siz də mənim əzizlərimsiniz. Mətanət İskəndərlinin adını daşıyan balaca Mətanət isə demək olar ki, nənəsini heç vaxt tək qoymur. Əgər xatırlayırsınızsa, nənə də öz adını nəvəsinə ən gözəl hədiyə olaraq təqdim etdiyini demişdi və ona bir yaşında mahnı da hədiyə eləmişdi. Mətanət mənim gülüm, baxçandakı bülübülüm, Mətanət mənim gülüm, Mətanət gülüm. Salam, necəsən, sədaqət?
Görüşmürük. Ha, sən də xoş gəldin. Həmişə siz gələsiniz. Necəsiz? Həmişə yaxşı olasınız. Əsas ata diye əyləşib. Ata dünya boyda varım sanata. Mənə tanrıdan sonra dayan sanata. Mətanət xanımın atası Məhəmməd dayı isə qızı ilə birlikdə qalır. Ömrünün ahıl çağını yenə də övladlarına və nəvələrinə həsr edib. Xoş gördük sizi də. Allah sizi var eləsin. Siz də xoş gəlmişsiniz. Çox sağ olun. Bilirəm ki, siz Mətanət xanımla bir yerdə yaşayırsınız, düzdürmü? Hə, həmişə yox, hərdən. Başa düşmədim. Hərdən gedir həyat yoldaşı. Arvadın yanına gedir, bəs darba. Uşaqları başa düşmək lazımdır. Sən bu indi bu vəziyyətlə bağlı elə özüm yanımda çox saxlayıram onu. Hə, bəs bu arvadı var axı bu kişinin. Mətanət xanım da yəqin sizə yaxşı baxır, ona görə getir. Əla, əla baxır, yaxşı yox. Hə, Allah hamıya belə evlatlar nəsib eləsin inşallah, hə? Hamısına, hamısına belə bir gözəl qız, belə xasiyyəti gözəl nəsib eləsin. Qız yox, qızlar, o birlər küsər. Da əsas böyüyü budur. Ən çox düzünü de, ən çox hansını çox istəyirsən. Ay səni. Düzünü de, ay kişi. Bu şən qızdır, mənimlə yaşayır. Hə, deyir, səninlə darıxmıram, deyir. Səninlə darıxmıram. Təranə heç, Təranənin adını mən Lal Hüseyn qoymuşam, Lal Hüseyn. O babşə darışmır. Hə, amma danışanda da belə də, gərək bir də görsən. O danışanda mən məhtəlçinim, nə acaba onu başladım onu. Bilsən o belə təb gəlməklədir. Bir də görsəm danışır, gülür, ey belə. Belə oxum, hə. Amma özün bilirsən də, ömrüm günüm ata sevinclə dolsun. Kərim, harada gizlədin? Gəl görüm, gəl görüm gələcəkdə. Sən də ananı belə öpüb gözünün üstünə qoyacaqsan, yoxsa yox? Nə deyirsən? Kərimin ruhu göylərdədir. Deyir, Kərimin ruhu göylərdədir. Gizlənib. Hə, gizlənib, hə. Harada gizlənmişsən sən? Deyə görüm, harada gizlənib? Deyə görüm, harada gizlənib? Kərim, harada gizlənmişsən? Hara girdin sən, ay bala? Qapını qıpırlarla çıxmır bayraq. Ana, aç qapını. Kərim, neynirsən orada? Soruş, deyilən, Kərim, neynirsən orada? Kərim, neynirsən orada? Bək danır. Kərim, orada neynirsən? Mənim adım yaşamırsınız, hə, Mətanət xanım? Ayrı-ayrı evlərdə, deyir, daha meyli var. Aşağı mərtəbədədir. Deyirəm, elə bir Allah tərəfiyə, yoxsa ürəyim partlayardı, gedib onları görə bilməyəcəkdim də. Onlar aşağı mərtəbədə olurlar, dördüncü mərtəbədə. Hərdən görmək istəyəndə çağırırsınız uşaqları. Bir evin adamlarıyıq da, mən bir də görsən düşürəm ora, onlar qalxırlar bura, belənçiyinə. O da ki, əllərində, deyirəm ki, əlimizdə belə spirtlə gəlin, lifti deyirəm, salfetka ilə. Salfetka ilə deyirəm, da, yəni toxunun, salfetka ilə toxunun liftdə. Elə uşaqlar belə Kərim gətirir onları qucaqlarında. Özü də Kərim bizə nə deyir? Kərim bax şey dəhşətdir. Bu adamın neçə vaxtı əlindən maska, əllərində əlcək, spirtlə gəzir. Spirtlə inan belə kiloluqlarda spirtlər alıb gətirib, doldurub evi. Yəni əslində düzdür ki, Kərim həm evdə evlatlarını, həm doğmalarını bundan yəni qorumuş olur. Doğrudan da hər birimiz üçün mütləqdir. Ötdü ay keçdi, qəlbimi açmadım. Sizin səhv etmirəmsə geyim otağınızdır, düzdürmü? Bura mənim bəli, geyim otağı, geyim otağıdır. Yəni, mən xoşlamıram adətən. Bəli, bəli. Varım yoxum elə ancaq paltarlarımdır da. Mahnılardır, bir də paltarlardır. Bir dəfə yadıma gəlir, tökdüm paltarları belə, dedim bu ölü kapitaldır. Vallahi həqiqətən maşallah. Yəni burada deyil, yəni çox Kərimgilin evində aha, də qoymuşam. Son vaxtlar məsələn bəzi bizim müğənnilərimiz var ki, geyimdən çox daha çox kirayə, hə, kirayə götürür. Yox, mən heç vaxtı kirayə götürməmişəm, heç vaxtı. Geyimlərinizi özünüz alırsınız. Hamısını özüm alıram, hamısını tikdirirəm, alıram. Ay, nə gözəl, nə gözəl. Özdə ki, mən diqqət edirəm, Mətanət xanım qarderobu rəngarəngdir. Müzik
Kızın deyərək xırda xuruş cərcəyidir. Bunlar şlyapalardır. Nə qədər. Yəni orada. Məsələn bildiyimə görə bu mübarəfələrdə Ülkər də burdadır. Elə deyilmi? Yəni qızınız Ülkər də burdadır. Fevralın 21-də ad günü idi. Elə bil ki fevral ayının 18-i gəldi. Elə 18-dən elə qayıdacaqdı. Martın 13-ü istəyirdi ki qayıtsın. Qayıda bilmədi. Elə o vaxtdan qalıb burada gedə bilmir. Burdan yoldaşının adı nədir? Engin, Engin canım mənim. Bilmirəm məni izləyirsən yoxsa yox. Enginim, mənim canım. Bütün sizə öpürəm, bağırıma basıram. Enginin anası, Ülkərin qayınanası Kasidə xanım, onunla Tacəddin bəy. Eşitdim ki, Qüdrətin də ad günüdür Ülkərin baldızının. Təbrik eləyirəm, canlarım mənim. Allah sizi qorusun, bizim əziz qohumlarım mənim. Mətahət xanım, görək qonaqlar üçün, qonaqlar da deyəndə ki, qonaqlar özümüzü nəzərdə tuturuq, nələr hazırlayıb. Mətahət xanım, bunlar da ayaqqabılardır yəqin, hə? Yerləşdirmişsiniz bura. Mətahət xanım, kim məşğul olur bu geyimlərin səliqə səhmanı, təmizliyinə? Yəqin var da, düzdür mü? Ən çox tərhanə məşğul olur. Mənə maraqlıdır, Mətahət xanımın kaprizləri evdə nədir? Yəni, bax, nəyi görsə hisslənər. Mən ümumiyyətlə, kaprizlərim nədir? O belə cəld adamları sevirəm. Belə ayıq, diqqətli adamları çox sevirəm. O belə ürəyi çəkən adam var, bir dənə söz deyirsə, ona asta-asta gedir. Ümumiyyətlə, mən iş görəndə mənim əllərimi görə bilməzsəm. Mən elə cəld iş görənəm də. Yəni, kaprizlərim budur ki, belə ola bilər. Bir adama söz dedim, istəyirəm ki, tez onu eləsin, yəni asta-asta. Anında. Anında eləsin, da ürəyimi çəkməsin də, bildin necə? Məsələn, elə adam var ki, bir dənə işin dalıcan göndərirsən, gedir, yarıtmır, gəlir, deyirəm. Yəni, elə adamları məlib ki, sevmirəm elə adamları. Çünki niyə görəm, mətənin qalbını sağlı verdim? Gəlini, canana da hər zaman sizdən razıdır. Mənim birinci dəvə mənim... Canka mənim o vaxtı, elə nişanlı vaxtı gəldi evə, mən iş bilməmişəm, onda mən başa düşdüm ki, mən belə gəldi iş görənəm. Adam özünü hiss bilmir axı, gedib deyib ki, ay Allah, Mətanət xanım bir dənə iş görür ki, yazıq qız qorxuya düşüb ki, vay, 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 mən birdən mənim iş görməyimi Mətanət xanım bəyənməz. Deyir, elə iş görür ki, əlləri görsənmir, mən mətəl qaldım, mən belə xoş deyirəm ki, gəld. Bana mən bir də görsən qadın var, deyir ki, xoray pişirə bilmir, yemək pişirə bilmir. Oy, elə qadınları bax, bir şey görən gözüm yoxdur. Necə yəni, qadın olsun, yemək pişirə bilməsin. Bir də qadın var, deyir, əti pişməyir be bunun. O ətin ağzı nədir pişməsin, necə yəni ət pişməyir? Pişməlidir. Pişir də, bilsən, belə qadınları sevmirəm. Mətahət xanım, nə güzəl şəkilləriniz, portretləriniz var? Bu şəkili, bu şəkil doğrudan o qədər gözəl şəkildir, o qədər bəyənirəm bu şəkili. Bu Vüsal Tərlanoğlu bunu mənə hədiyə eləyib. Görürsünüz, necə canlıdır. Elə bil ki, elə canlı durmuşam orada. Bu şəkil yəqin çox sanki şəkildir, değil mi? Bu, amma bunu bir... Bunu bir əskər çəkib mənə göndərib. Aha. Əskərlərimiz bunu çəkiblər mənə göndərib. Yeni yoxsa çoxdan? Çoxdan ki şəkil. Mətahət xanım, dizayn elə vermişsiniz ki, mətbəxlə, necə deyirlər, qonaq otağı eləyir. Bu evdə mən düz 15 ildən çoxdur yaşayıram bu evdə. Bu evin təmirini mən özüm fikirləşmişdim ki, belə olsun. Mətbəxtə özünüz işləyirsiniz, yoxsa işləyən? Niyə işləyəndə öz evimdir? İşləyəndə işləyirəm. Hazırlayırsınız nələsini? Yazıq canım, bəzən deyirlər ki, ay, müğənnilər belə işləmir evdə, nə bilim nə. Müğənnilər yazıqlar həm bayırda işləsinlər, həm evdə elə yorğun gəlir ki, əvvəla vaxt olmur, vaxt olmur. Ona görə mən həmişə bütün ev işlərini çox gözəl bilmişəm. Hər şey əlimdən, yəni mürəbbələr pişirmişəm, şorabalar tut qoymuşam, hər şeydə elə qəşəng peyraşkilər pişirirdim ki. Ay, nə qədər, bugün nə pişirmişsiniz bəs? Sütlü pulovdur. Sütlü pulov. Balıqla, duzlu balıqla. Nə maraqlı. Bu dağlılara məxsusdur, yoxsa? Bu xüsusilə ən çox bunu, mənim fikrimcə, ən çox bunu dağlılar eləyir. Bir də ki, bakılılar pişirir bunu.
bakımlar pişirir. Bəli. Bu dağlılara, yani, bakımlara məxsusdur. Ata sifariş verir, bey, onu 100 faiz. Bunu anam da çox sevir, atam da çox sevir. Hə, Məhəmməd? Bəli. Sən sütlü pilav sevirsən? Bəli, balıqla, tuzlu balıqla. Ən çox nə yeməklərdən nəyi sevirsən? Köfte bozbaş, parça bozbaş. Haa, köfte bozbaş, parça bozbaş. Bəs bu kişi ilə, mama ilə papa niyə ayırmışsınız? Ata, ana, biri bir ana sədaqət kildə qalır, deyir ata ki, da mətanət. Deyir, hicran nə qədər uzun olsa, visal bir o qədər şirra. Elə yaxşıdır. Atam bir dənə xəstələnən kimi o dəqiqə gəlir. Deməli, o gün atam biraz xəstələnmişdi. Biraz yaxşı hiss eləmirdi də özünü. Əməliyyat zad, biraz ürəyini aparat zad, biraz necə deyərlər. Hərdən Kərim sataşır ona ki, şey, aparatlı kişi. Kərimlə müsibətdir də. Biraz aparatın elə bil ki, nəsə problemi var idi. Atam biraz gördüm, biraz sağalıb, dedim ki, mama gəlir, mama gəlir. Get, gir tez yorqan döşəyə, qoy gəlsin sən yorqan döşəyə də görsün ki, kişi xəstədir də. Bir də gördüm, anam girdi içəri, ağlayır, ağlayır. Görürəm, şey, ağlayır. Deyirəm, gör necə çox istəyirik kişini, gəlib oturub yanında belə çiğirə. Ha, atam da belə yalanla belə edir ki, ya xəstələrim də, amma yox, xəstə idi, sağalmışdı. Ya, onda hansının xasiyyəti tüddü? Anamın xasiyyəti tüddü. Anamın xasiyyəti tüddü. Sədaqətin iş ağırdı ki onda, hə, sədaqətin. Yola gedirik. Yəni, otağı ayrıdır, girir otağında, uzanır, kimoya baxır, hərdən çıxır, bizə baş çəkir, görək, neyinirik. Və çox vaxt o xoşlayır, ümumiyyətlə təkli. Xoşlayır ki, belə otursun, təkilsin, sakitliyi sevir. Heç təkliyi xoşlayan qadını oxşamır, 5 evladı olub, maşallah. Darxır, yox, təkliyi xoşlayandır. Mən biraz söhbət çox eləmirəm, amma Mətanat söhbətçildir, atamla bu qarşı. Hali küllü. Ən çox təranə ilə danışır. Təranə düz, Mətanat deyir, təranə danışmır. Amma təranə ən çox mama ilə danışır. Deməli, anamdan deyirim, sənə danışmır. Aha, söhbət edir. Həmişə anam qulağa sildir. Onun ayağına həmişə ayaqqabı tapmaq olub. Xoşlamır da, hər ayaqqabını bəyənmir bu adam ki, rahat olsun. Başa çıxıram, onun ayaqları ağır eləmiş anamın. Bir dəfə dedim ki, mama, bir dənə rahat ayaqqabı, bir dənə, bəlkə ona bir sayı hesabı yoxdur ayaqqablarının. Heç birini giyinmir, rahat deyil. Bir də görsən ki, bir dənə köyün ayaqqabını giyinir. Deyirəm, ay mama, ayıbdır da bu ayaqqablarla bayra çıxmaq. Bunlar rahatdır, neyiniyim? Axırda bir gün gəlib bizə, mama, deyirəm ki, mama, sən üçün qəşən krasovqadır. Bunları giyin ayaqba. Yıxılərəm. Dedim, yıxılməzsəm, dağlı ləhqəsindir. Yox, indi onları məcbur elədim, giydirdim ona. Bir-iki gün gəzə bilmərəm onu ilə. İnanırsan, indi o krasovqalardan əl çəkmir. Çıxır bir də görsən ki, saatlarla ona öyrətdim gəzməyi. Öz də belə sarışındı, çıxırdı, bayraq yaraqları oldu, qıpqırmızı. Atam da eləncəyinədir. Maşallah, deyirəm, kişinin arvadı gözə gətirəcəm. İndi sədişkildə çıxmır. O, heç vaxt deməz ki, mənə pul ver. Ona özün geri eləyəsən. O, dünyasında acından belə ölsə... İstəməz. Heç vaxt o qədər mərd qadındır ki. Geri özün eləyəsən. Atam da elədir. Biraz atamı görəm, biraz belə qanı qaradı belə biraz. O, biz eləyirəm, deyirəm, kişi, pulun yoxdur deyəsən. Olayla pul verən kimi, ürəyi açıl çiçək çıxdır, ona qurban olaram. Çünki atamı bizi o qədər yaxşı saxlayıb ki, əmək qəhrəmanı olub, gözəl usta olub, təsəvvür elə. Qoy özü desin də, kimlərin evində işləyib. Ona görə də bizim borcumuzdur, bax, belə ata-anaya baxmaq. Allah sizi var etsin. Atam bizi çox yaxşı saxlayıb, çox. Evimin ışığı, əzizim atam, həsrətimə dözməz inanırayım, hər zaman kılım. O gün deyirəm ona ki, Məhəmməd deyirəm. Mən, sən fikir görsən, mən atamın, biz heç vaxt baba, ata deməmişik. Adını çəkirəm, hə. Allah var eləsin. Bəs bu karantin rejimində necə? Yəqin ki, çölə çıxmaz, hə? Yəni, çölə çıxmır. O gün deyirəm ona ki, özün deyirəm, Məhəmməd. Dayı deyirsən də, mən nə deyirəm? Dedə necə yəni? Yox, çıxmıram. Qayda qanla rəhət eləmək lazımdır, dedə. Bəndi bir ay, iki ay çətinlik olacaq, nə olacaq? Allah-u Teala hamısını can sağla versin. Nələr keçsə, barışmayacaq. Bu yerdə...
eşke yedirim anlatmak için. Bu koronavirus hanım ölkəmizə təşrif buyurandan sonra biraz belə təzə-təzə çox evdə otura bilmirdim də, ürəyim partlayırdı. Sonra alışdım. Biraz həvəsləndim elədim. Ülkə məşğul ama olur yoxsa özünüz? Ülkə də məşğul olur, mən də məşğul olurum. Bir də görsən ki, hə, belə həvəsdən düşürəm. Bir də görsən həvəsim olur, başlayıram eləməyə. Amma mən görürəm ki, hazırlıqlıdır Mətanət xanım 100%. Xanımlar indiki evdədir Mətanət xanım, hər kəs. Müəyyən yerlər var ki, bağlıdır, idman zallarına gedə bilmirlər. Evdə, necə deyim, pəhriz tutmalıdırlar, kilo almamalıdırlar. Sizin üçün bu önəmlidir, yoxsa bilirəm ki, Mətanət xanım necə sağlamlığınızı yəqin düşünürsünüz? Siz inanırsınız, o qədər bu xəstəliklə, bu bəla bizim bütün dünyaya sözsüz ki, yəni yayılıb bu bəla, təkcə bizim ölkəmizdə deyil. Doğrudan da belə heç fikirləşmirəm, heç fikirləşmirəm. Deyirəm, tək ki, salamatçılıq olsun. Həkimlər, ay həkimlər, dərdə dərman həkimlər, neçə-neçə insana həyat verən həkimlər. Mətanət, demək olar ki, uşaqlar sizlə bir yerdə, hər zaman diqqət edirəm, yanınızdadır, bir yerdəsiniz. İnan ki, bu koronavirus, bayaq da dedim, bu ölkəmizə girəndən sonra, bu bəla başımızın üstünü alandan sonra, inşallah tezilə gedər inşallah. Bu, inan ki, Tuncayı çox görmürəm. Tuncay elə bütün günü kompüterin qabağında, inansa o qədər fikir eləyirəm ki, bu uşaqlar bu qədər kompüterə bağlıdılar, inan. Dərsləri də yəqin dərsləri, bəli, dərsləri keçirlər, onlayla keçirlər. Mətanət xanım, bilirəm ki, ülkər gəlməsə də, siz tez-tez, məsələn, gəlməyən zamanda, əgər sizdə işinizdə biraz fasilə varsa, Antalya'da, düzdürmü? Türkiyənin Antalya şəhərində gedirsiniz. Mənim işlərim əvvəllər belə idi. Ha, deyirəm, əvvəlki gün, görsə necə danışırıq, keçən günlərdən. Doğrudan da mən heç vaxtı o ötən günləri sağ ol Sədir. Mən heç vaxt ötən günləri üçün heyfsilənmirəm. Amma bu son zamanlar ötən günlərim üçün o qədər günlərimiz üçün o qədər darıxıram. O günləri bayırda çıxmışdım da icazə ilə sözsüz ki çıxırıq biz bayıra. Gördüm ay Allah biraz bir dənə adam yox, bir dənə ağlamaq tutdu məni. Bu uşaqların səsi üçün, insanlar üçün. Gördüm, hələ uzaqdan iki dənə adam gəlir. Belə baxıram, sevinirəm də. İstəyirəm ki, ola mənim, ola mənim, amma tanımadılar da. Başında belə kepqazad belə, ağzında maska sözsüz ki, mənim ağlarına gəlməz ki, bu mənim. Mən də belə baxıram, belə istəyirəm ki, onlar mənə salam versin, mən də onlara salam. Tanımıram, ha. Salam verim. Görürəm, qadın məni tanıdı. Qadın kişisinə görə belə-belə edir ki, mətanət. Amma Mətanət xanım bilirəm ki, səfərləri, gəzməkləri sevir. Boş zamanınız olanda həmişə gedirsiniz də ülkərin yanına, yox? Hə, ülkərin yanına, yəni o işlərim ki, qutarırdı, o məhərəmli ayı, orucda ayı olan kimi, sırazı, biletim hazırdı, çamadan, getdim ülkərin yanına. İndi ülkər buradadır. Allah sizə yenidən nənə olmağı qismət eləsin, ülkərində evladı olsun, inşallah. Bir yerdə gəlsinlər inşallah. Allah qismət eləsin. Hər kəsin sevimli mahnılarını Mətanət İskəndərli bugün də bir daha ifa etdi. Səsinin şirinliyi və yanğısı özünə məxsus telləri ilə başqa bir dünyaya apardı bizi. Yenə də oxuyur Mətanət İskəndərli. Sinəsi nəğmə ilə doludur bu xanımın. Ömrünü həsr etdiyi mahnılardır onu həyata bağlayan, sevindirən, sevdirən. Ata dünya boyda varım sanata, mənə tanrıdan sonra dayaq sanata. Hər ata deyəndə can deyənim sən, ümidim pənahım canım sən. Varım sana.
Mətanət xanım, nə gözəl, bütün atalar üçün gəldi bu, Allah sizi var eləsin. İki bacı da hə, ifa eləyirlər, Məhəmməd müəllim, ikisi də. Nə yaxşı qoydunuz ya qızlar, adətən atalar deyir ki, aman bir günü də qızlar evdən çölə çıxmasın, sənət də lazımdır. Özüm razılıq verin. Siz özünüz də ifa edirsiniz də, hə? Özünün, əgər bu sənətə gəlsəydi, Yaqub Məmmədovun tələbəsi olub. Çox güclü səs olub. Operasiyadan sonra, day nəfəs çatmır axı, oxumaq olmuş. Açdıqca ya gün cəmalini aləm fərəhlənər. Güya gözəllik aləminin nəy baharında. Allah sizi var eləsin. Mətanət xanım, çox oxuları bilmək olmaz. Bir də gördünüz Mətanət İskəndərli. Qəşək səsi var. Oxudur. Bilmək olmaz valla. Allahın işini bilmək olmaz. Amma Kərimin var. Amma Kərim bilmirəm bu uşağı niyə görə. Heç görsən, görsənmək istəmir efirdə də, xoşlamır. Bilmirəm nəyə görə də. Bax, heç biri. Nə Ülkər, nə Kərim. Bunlar heç... Kərimin var. Həvəs, belə oxumağı səsi var Kərimin. Amma hərdən deyirəm ki, Kərim, nə olar şeylə də, gəl oxu da səndə, mama ilə duet elə bir şeylə, qəşəng səsi var. Məsələn, Könül xanımın oğlu Rəşad anasından bir duet hazırlayıblar. Amma bunlar istəmir, mənim balalarım kamera görəndə dəli olurlar, uzaqdan belə qaçırlar. Amma biz istəyirik. Bayaq gördüyündə nə qədər qaldı, bizdən də çıxmadı. Mətanət xanım, bayaq qeyd etdim ki, sizin çox gözəl ifalarınız var. Mənim də bir mahnınız var, onu çox sevirəm. Hamısı, xoşbəxt olaq. Biz Mətanət xanımı çox sevirik. Mətanət xanım, gəlsin mi o ifa? Bacı sənə qurban gəlsin. Onu sonra, amma gəlin xoşbəxt olaq. Onu istəyirsən, onu istəyir. Baş istə. Gəlsin. Gəlin xoşbəxt olaq. Biz yok diyek ömür yollarında.
sevginlə gözəl idi. Ürəyim sənin əşqinlə alışırdı. Gedişim amma məni elə yandırdı. Tək sənin varlığın məni yaşadırdı. Yanımda olmasan da, mənimlə qalmasan da sevirəm, mən yenə səni sevirəm. Gedim o aslında adına baxım. Mətanət xanım deyir ki, deyəsən acımısan. Səki xanım, bayaqdan atam dilinə tort vurmur. Deyir, bak, kişi niyə yemirsə? İştahımı poza bilmərəm, mən deyir, şey yiyəcəm, deyir. Sütlü pulov yiyəcəm, deyir. Sütlü pulov. Tərani xanım, zəhmət olmasa bir boş qab, qaşıq verin. Mən o sütlü pulovun dadına baxım. Kimisə meyli çəkər, bax, bu, əvvəl deməli, sütü tökürsən. Qaynayır, süt qaynayır. Sütün içinə də biraz duz tökürsən, süt içinə biraz yağ tökürsən, biraz da su tökürsən. Yarı su, yarı süt. Bax belə. Sonra düyünü elə bir su, həmən o sütlə, süt qaynaya qaynaya, yarı su, yarı süt, qaynaya qaynaya. Həmən düyünü qəşən yuyursan, təmizləyirsən, qaynaya qaynaya tökürsən düyünü ora, biraz da sarı kök tökürsən oradan sütün içinə. Sonra həmən bu çəkir canına, bunu da süzmürlər, bunu süzmürlər, bəli. Çəkir canına və əlavə də burada kişmiş. Burada da görürsünüz kişmişlə qayısıdır. Yəni buna da şabalı, mabalı, belə şeylər lazım deyil buna. Ancaq kişmişlə qayısı, bir dəqiqə baxın, belə istəyəndə xurma da. İstəyəndə xurma da buna tökə bilər içinə, va belə. Sütdaşı balıq da yeyirlər, bəli, yoxsa bəli. Fərqi yoxdur, ət ola bilər mi onun yerinə? Yox, yox, bu ancaq duzlu balıqla. Duzlu balıq. Duzlu balıqlandır. İndi biz va beləncəyinə, məsəl üçün, bunu didib ayırada balığı da ki, soyutma eləyirsən belə duzlu balığı. Aha.
Əllərinizə sağlıq, çox sağ olun. Gedək oturaq çayımızı içək. Yeyin mənim şopbana balalarım. Mən də deyirəm, məsələn, xanımın qızı niyə belə gözəldir. Anası özü qulluq eləyib. Mən inanırsan ki, mən Kərimə hələ 5-də 6-da oxuyurdu. Mən Kərimi yedirdirdim. Özüm öz əllərimlə. Hələ o günlər gəlib bizə deyirəm, qoy mama qurban, qoy sən yedirdim, mən onlar, qoy uşaqlığımız mı? O günlər yaxdı, deyir, amə, bəsdir, gedirdim, qoy sən yedirdim, Allah'ım. Üç uşaq atasıyam, bəsdir, ha. Məsət xanım, yeri gəlmişkən çox sağ olun, var olun, təşəkkür edirəm. Nə yaxşı ki, varsınız. Mən sevirəm hər deyim başı tənbəli yatan kişini. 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 Qadın kişi bərabərdir, sevgi nədir, eşq nədir? Avaralıq eləmək üçün bunlar bir bəhanədir. Adın nədir? Avaralıq eləmək üçün bunlar bir bəhanədir. Adın nədir? Məhəmməd. Sözümüz sözdür? Əlbət. Mətanət xanım, çox sağ olun. Nə yaxşı ki, varsınız. Biz də çalışırıq, evdəkilərə salam verişik. Xəzər televiziyası olaraq hər zaman tamaşaçıların evində qonağıqsa, onları sevindirən, onların əziz olan insanlarını çəkək, tamaşaçılarımıza təqdim edək. Doğrudan da bu günləri hər zaman sizin evdə olanda onsuz da səmimi bir veriliş alınıbdır. Çünki əlavə qonaq da dəvət etməmişik. Mətanət xanımgil, maşallah, özləri o qədər əhval ruhiyyəli, gözəl, səmimi insandır ki, Mətanət xanımın elə verilişi də elə səmimi, səmimiyyət üzərində hər zaman qurulur. Nəvələri, atası, bacısı, doğmaları, əzizləri. Həmişə belə son vaxtlar atamla çox çıxdım da efirlər azada. Belə deyirlər ki, bəs anan haradadır? Tamaşaçılar hətta görsə nəyə fikir verirlər. Allah qoysa gələn dəfədə anamı da istəmişdiniz də. Amma sadəcə bu, anam, bu rejimə görə başqa evdə qaldığı üçün gətirə bilmədik. Amma bəli, inşallah yəni başqa evdə deyəndə ki, sədaqətin yanında qalır. Axı niyə kişi ilə ata ilə ana da ayrı yaşayırlar? Hə. Yəni onu dedik, qeyd etdik. Bir də ki, sənin bu saat verişin əsl bu saat Allah tezliklə bu bəlanı tezliklə üstümüzdən götürsün, aparsın, uzaqlaşdırsın inşallah. Az qalıb. Səbr eləyənlər bu saat bütün xalqımız fədakarlıq göstərir. Həkimlərimiz, hüquq mühafizə orqanları, insanın həyatı üçün ən vacib müəssisələrdə, işlərdə işləyən bütün insanlarımız hamısı bu saat fədakarlıq göstərirlər. Hətta evdə oturanlarımız bizim biz inan ki, ən çox mən deyərdim ki, ən çox evdə oturanlar fədakarlıq göstərir. Niyə? Çünki bizlərin başımız qarışır işə. Düzdür mü? Amma evdəkilər, baxma nə qədər evdə oturasan, düzdür, evin işlərini görürsən, sonra iş qutardı. Yəni, ən çox da, bax, evdəkilərimiz belə fədakarlıq göstərirlər, necə deyərlər. Hamımız tezliklə, deyir, güc birlikdədir. Allah dövlətimizə də həmişə başını uca eləsin. Dövlətimiz hər bir vətəndaşının qeydinə qalır, qayğısını çəkir. Allah həmişə dövlətimizi uca eləsin. Biz hamımız bir vətəndaş kimi dövlətimizin, xalqımızın yanındayıq. İnşallah biz birlikdə bu bəlanı Allahın köməkliyi ilə dəf eləyəcəyik. Dəf eləyəcəyik inşallah. Xoş günlər bizi qabaqda gözləyir. Onu deyirdim ki, sənin bu saat verişin elə indiki mövzuya, indiki o nətər deyərlər, bu havaya necə də uyğundur evdəkilərə salam. Bəli, biz də sizə evlərinizdən salam deyirik. Əziz evdə olan gözəl insanlar, əziz xalqımız, biz sizə evdəkilərə salam verişi adından salam göndəririk hamınıza. Allah sizi var eləsin. Allah sizə can sağlığı versin. Həmişə bax qızlarınızın yanında olun. Sədaqət, sənə də uğurlar arzu edirəm. Qızlarınızla həmişə, Məhəmməd müəllim, fəxr eləyəsiniz. Qızlarınızla, nəvələrinizlə, nəticələrinizlə. Allah hər birimizə can sağlığı versin, inşallah. Bu bəla bizim üstümüzdən geçsin, sizin evə qonaq gələk. İnşallah, mütləq bir dəfə bütün əziz insanları
Mən evimdə qonaq evidir. Yox, elə bina evidir, ev yox. Əsas odur. Kəbabı harda çəkəcəyik? Kəbabı balkonda. Dəyərli tamaşaçılar, bu günləri sizin çox sevdiyiniz gözəl bir ailədən, Respublikamızın əməkdar artisti Mətanət xanımın evindən, ailəsindən evdəkilərə salam dedik. Sonunda nə deyirik? Eşk. Eşkdir. Mənim adım eşk, sevgimdən doydum. Mənim adım eşk, bu adı sən qoydun. Mənim adım eşk, sevgimdən doydum. Mənim adım eşk, bu adı sən qoydun. Bugün sevilen bir hanımın, emektar artist Mətanət İskəndərlinin evinde olduq. Sevgi insanıdır o. Onun için sevgisiz hayat yoktu. Sevirsənsə yaşayırsan, sevmirsənsə yok deyir Mətanət İskəndərli. Həmişə sevimli olasız, əziz qadın. Bu adı sən qoydun. Mənim adım eşk.
Mavi ekranlardan evdəkilərə salam verilişini izləyə bilmədiniz. Narahatçılığa heç də səbəb yoxdur. Xəzər Media YouTube kanalına abunə olub evdəkilərə salam verilişini rahat-rahat izləyin.